Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Məşhur meyxanacı Mahir Cürətin səhhəti qəfildən pisləşib. Manşet Azın əldə etdiyi məlumata görə, ötən gün qəfildən halı pisləşən söz ustadı ölümdən dönüb. Mahir Cürət xəbəri sayta təsdiqləyib, vəziyyətim getdikcə daha da ağırlaşır. Hər iki ayağım tutulub, ayaqlarımı dizdən aşağı yara basıb, yeriyə bilmirəm. Ayaqlarım başımı xarab edib, yaman gündədir. Dünən də az qala ölmüşdüm. Qeyd edək ki, Mahir Cürət də gəlsin. Yarışının laureatlarındandır. O, meyxana aləmində əruzun əsas bilicilərindən hesab edilir. Mahir Cürət bir neçə xəstəlikdən, o cümlədən narkotik asılılığından əziyyət çəkir.